hərbdən mənə qalan yadigardır qardaş. Bakı sakini İlkin Quliyev 13 il əvvəl hərbi xidmətdə olarkən məmri partlayışından ağır yaralanıb, uzun müddət müalicə alıb. Dediyinə görə müalicəsi düzgün getməyib, bədəninə infeksiya düşüb, bir ayağını itirib. Həkimlər ona osteomielit, sümük infeksiyası diagnozu qoyublar. Dediyinə görə Heydər Əliyev fondu onu bir neçə il əvvəl Türkiyə müalicəyə yollayıb, əməliyyat olunub. Ancaq deyir, yenidən müalicəyə ehtiyacı yaranıb. 9 ayın içində mən bu vəziyyətə düşdüm. Baş pozuldu. Çox zülümlər çəkdim, əməliyyatlar keçirdim, əməliyyatıma dəstək olunsun, bir də ki, o biletim alınsın, mən çıxıb getmək. Mən bunu istəyirəm. İlkin Quliyev birinci qrup əlildi. Bədənində hələ də mərmi qalıqlarını daşıyır. Dediyinə görə vəziyyəti günü-gündən pisləşir. Ağrıları güclənir. Artıq sol qolunda da yaralar əmələ gəlib. Deyir, əgər təcili müalicə olunmasa həyatına təhlükə yarana bilər. Müalicəsini xaricə davam etdirilməsi üçün bir çox qurumlara da müraciət edib. Ancaq hələ ki, müsbət cavab ala bilməyib. Qarabağ Qaziləri İctimai Birliyinin İdarə Heyətinin üzvü Rey Kərimovlu deyir ki, əgər orada xidmət edib sağlamlığını itirən şəxslərin müalicəsi ölkədə mümkün deyilsə, Səhiyyə Nazirliyi onun xaricdə müalicəsini təmin etməlidir. Əvvəllər Səhiyyə Nazirliyində vətəndaşların Respublikadan kənar müalicəyə göndərilməsi məsələləri üzrə komissiya vardı. Komissiyanın sədri olmuş Nəsib Quliyev bir müddət əvvəl Azadlıq Radiosuna bildirmişdi ki, komissiya bu ilin yanvarından ləğv edilib. Çünki ölkədə səhiyyə sistemi inkişaf edib və demək olar ki, bütün xəstəliklərin müalicəsi var. Rey Kərimoğlu isə bildirir ki, elə Müdafiə Nazirliyinin Mərkəzi Hərbi Klinik Hospitalının tibbi ləvazimətləri və həkim heyəti də çox güclüdür. Amma tərxis olunan əsgərlərin burada müalicə alması mümkün deyil. Silahlar xüsusən aşağı rütbəli zabitlər hospitalın fəaliyyətinin bəhrələnə bilmir. Niyə? Çünki bu hospitalın təlimatında o məsələ yazılıb ki, ancaq generallar və yüksək çinli zabitlər, yəni polkovnik leytenantlar, polkovniklər, generallar oradan istifadə edə bilir. Orada da xidmət keçən zaman travmalanmış əsgər zabitlər sonradan hospitalın xidmətini istifadə edə bilir. İllərdir biz bunu deyirik, bu dəyişilməlidir. Rey Kərimoğlu hesab edir ki, əgər hökumət İlkin Quliyevi bir dəfə xaricə müalicəyə göndəribsə, bunu davam etdirməlidir. Əli hər yerdən üzülən İlkin Quliyev isə çarəsizlikdən mediyaya üz tutub. Amma minlərlə insanın koronavirusa yoluxduğu, hər gün virustan ölənlərin olduğu bir vaxtda onun kimi insanların səsi eşidilməz olub. Hamısı bilirlər.